İstəyə bilmirəm. Mən hara müəssisəyə gedirəm, mən deyəsən pensiyə alsan. Hə? Mən gəlir 2000 deyib, mən əsəbilənməyən deyirəm, deyirəm ki, hər də çatdırıram, deyirəm ki, 2000, 3000 alıram da, yəqin ona görə mənə iş vermirlər. Mən burdan cənab prezidentə. Bir də bağlı hərəsə müraciət edə bilmərəm. Neçə mün? dəfələrlə mən müraciət eləşəm, mənim heç bir işimə baxılmayıb. Mən bizə nə yomaq veriblər ki, getd düzələcək, yaxşı olacaq. Yəni burdan cənab prezidentə səsdirəm. Yəni siz öz hər dəfə çıxışda deyirsiniz ki, Qazı və şəhid ailələrini incitmir, yaxşı nətar olur, mənim bu qolum, bu tam yox bir şey yox mən çöməlliliklə yox mən qolum bu vəziyyətdə mənə də heç bir yerdə işə götürmürlər mən qoluma müalicə başıma müalicə elətdirə bilmərəm ki deyirəm ki anama e, dəstək olum ki anam o yarımçılıq olub qardaşım yarımçılıq mən yarımçılıq anam yedir. yaxşı bə, bizə kim baxsın Cəllabat rayonu Fərəcullalı kənd sakini Əli Bağirov ikinci Qarabağ müharibəsində iştirakçısıdır 3 medalı var. Deyir ki, atası yoxdur, anası isə təmizlikçi olaraq çalışır. Əli Bağirovun sözlərinə görə maddi vəziyyətlərinin yaxşı olmadığı üçün şəxsi dəyişə-axtarsa da, müharibə iştirakçısı olduğu üçün aldığı müavinət səbəb göstərilir və işlə təmin edilir. Təfərratlar video reportajda. 1990-cı ilin 1999-cu ilində Cəlləbər rayonunun Fərzullalı kəndindən öyrülmüşəm. Özüm hərbiçi olmuşam. İyul aylarında mən e, sənədlərimi ensaylər biziyə verib və atarımı millətimi qormaq üçün e, xidmətə başladım. Və 44 e, günlük müharibədə mən iştirak etdim. İştirak etdiyim zaman Fizuli rayonunda gedən döyüşlərdə ağır qəlpəyə saldım. E, artıq 3 il 3 ildir, artıq 3 ildə artıq məndə medallarım var, xüsusi medallar da, onları bir dənə Fizuli cəsur döyüşçüsü Xocavənd. 3, bəli. Mən net hədəflərlə İzrarə hakimə müraciət etmişəm. Mənim ailə problemim, necə deyimsənə, ailəmdə çətinlik var. Anam xadimə işdir. Vəziyyətimiz də vəz çətindir. Biz kirayədə qalırıq. Neçə dəfələr də mən müraciət etmişəm. Mən neçə dəfələr də başçının qərbinə girmək üçün mən cəhd edəmişəm, çalışmışam, ancaq kimlərə konkret olaraq icra hakimədə kimlərə müraciət eləyibsən? Mən ən çox orda Füzuli müəllimə müraciət etmişəm. Füzuli müəllim deyib yaxşı olacaq, belə olacaq. Yəni məni çox necə deyimsən? Nə yaxşı olacaq yəni. Yəni e, səbir rol köməklik eləyəcək. Ancaq heç bir köməklik olunmadı. Mən gündə alma biyumaq verirlər. Cənab başçının qərbinə girmək istəyirəm deyir. Cənab başçı e, görüşdədir. Şəhət görüşünə gedir. Biz də onun deyir, şəhədin ziyarətinə gedirik. Mən belə sözlər deyir. Nəçə dəfələrlə getmişəm. İstəyə bilmirəm mən harə müəssisəyə gedirəm, mən deyəsən pensiyalısan. Mən gəlirəm 2000 deyib, mən əsəbimdən yenə deyirəm ki, hər də çatdırıram, deyirəm ki, 2000, 3000 alıram da, yəqin ona görə mənə iş vermirlər. Mən burdan cavab prezidentə səslənirəm. 100 ilə bağlı harasa müraciət edə bilmərəm. Nəçə dəfələrlə mən müraciət eləşəm, mənim heç bir işimə baxılmayıb. Mənə bizyinə yomaq veriblər ki, get düzələcək, yaxşı olacaq. Yəni burdan cavab prezidentə səslənirəm. Yəni siz öz hər dəfə çıxışda deyirsiniz ki, qəhrəman və şəhid ailələrini vəziyyətim mənə heç kim yoxdur. Atam yoxdur, bir şeyim yox, mənə köməklikləri yoxdur. Mən qolum bu vəziyyətdə. Mənə də heç bir yerdə işə götürmürlər. Mən qoluma müalicə, başıma müalicəm elətdirə bilmirəm ki, deyirəm ki, anama e, dəstək olum ki, anam o yarımçılıq olub, qardaşım yarımçılıq, mən yarımçılıq, anam. Yaxşı, mə bizə kim baxsın? Nətar olsun, vəziyyət nə tərdə. Mən keçən səfər kəmki yolum pis günlərdə də Mehdi müəllim qayıdıb mənə deyəsən ki, deyirəm ki, mənə dəstəy olun, kömək olun da yolumu düzalın. Mehdi müəllim qardaşdır. Işte, Bələdiyyənin sədri var Mehdi müəllim. Bəli, bəli. Bələdiyyə sədri mə. Bəli, bəli. Hə, hə. bəli. Nə deyir kisə? Mənə qayıdıb deyirəm ki, ki vəziyyətim bələdətdə mənə dəstəy olun, kömək eləyin. Mənə deyir ki, Nəratma köməkli olunacaq. Gözdün, gözdün mənə bir yüz yollardan yola verilir. Qayıdıb deyirəm ki, əsəbliyəm də yerimdə dayana bilmirəm. Qayıdıb deyir ki, mənim də atam atamı heç görməmişəm amma mən. Və qayıdıb deyir ki, sən Siz şey, ciddi də dün müalicə etdinizsən. Xahiş edirəm cənab prezident, bu barədə ciddi tədbir görün. Yoxsa yəni, mənə səsmə səs verir. Siz mənə yoxlayandan sonra Vaykomat gəlib, bir də Yaşat fondu gəlib yoxlayıb bayramda. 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 bayramda so. Yağuçı yəni, mən... sovqat gətirir. Sovqat gətirmişdi. Bəli. Ondan sonra nə məni itirib axtarır. Olmayıb, ölüb, qalır. Bu necə yaşayır? Bu nə tə yaşayır? Hər dəfə mən istisiyəndə dillər ki, sən dövlətdən pensiya alsan, durula çıxana maaş alıb. Özün müalicə olmalı. Görsün də danışıqımda qabiliyyətimdə. Bəli, hiss, hiss olunacağıq amma tanıdığığımı biləramədə. Danışıq qabiliyyətimi onsuz da itirmişəm. Mən ondan demək istəyirəm ki, mən ana bir yardımçı vəziyyətdə. Qardaşım yazdı sözüm. Mən neçə dəfə Yaşat fonduna müraciət etmişəm, müalicə göndərmə. O atqaz eləmişəm ki, Bizəm səhifəli dostlar, nə zorsam işləyirəm, ailəmi saxlayıram. Ya yəni, anam bir canam idi o da, işləyirdi, o ailədə əmi... tək işləyən ana idi. Yəni heç iki qardaş heç bir şey işləmir. Xeyr, xeyr. Çünki mənə diləsən dövlətdən maaş alsan, ona görə sənə iş düşmür, sənin valideynin işləyir. Yəni əgər mən bu çıxışımdan sonra mənim başıma hansısa bir hadisə gəlsə, bilin ki bu çıxışımdan sonra mənim başıma hadisələr gəlir. Qeyd edək ki, kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazıram.